Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bakı şəhəri Səbail rayonu Yaqubov küçəsində yerləşən siftə baş vermiş yanğın Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən qısa müddətdə söndürülüb. Bu barədə Milli Azza Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, yanğın nəticəsində ümumi sahəsi 600 kvadrat metr olan bir dam altında tikilmiş müxtəlif təyinatlı obyektlərdən sahəsi 90 kvadrat metr olan taxta sexi yanıb, bitişik obyektlər yanğından mühafizə olunub. Xəsarət alan yoxdur.